Salam əziz izləyicilər. Bu bölümümüzdə biz bəzi sualların həllərinə baxacağıq. İlk öncə 3-cü tapşırığa baxaq. Deməli x-i burada e, 3-5 aralığında veriblər. Modulda olan bir e, ifadəni sadələşdirməyi tələb eləyir. İlk öncə modulun içərisində modulda e, deməli x-2 vur x-5 ifadəsinə baxaq bu moduldan azad eləmək üçün ilk öncə o ifadənin işarəsini bilmək lazımdır. X-i 3-5 aralığında veriblər. E, Gəlin bu x - 2x - 5-i e, 0-dan böyük və ya kiçik olduğunu tapaq. Onun kökləri 2 və 5-dir. Yenə ədəd oxunda qeyd edək 2 və 5-i. E, 5-dən sağda bir ədəd götürsək müsbət, mənfi, müsbət. Deməli 2 e, və 5 aralığında bu ifadənin qiyməti mənfidir. Bizdə də x-in 3-5 aralığında olduğunu veriblər bizə. Deməli 3-5 aralığı 2-5 aralığına daxildir deyə, nəinki 3-5 aralığında, hətta daha geniş olan 2-5 aralığında bu ifadə mənfi qiymət alır. Mənfi olduğuna görə burdan moduldan çıxarkən bu ifadənin əksini yazacaq. Yəni x-2 vur x-5 ifadəsinin əksi 2-x vurulsun x-5 olacaq. Bu oldu bizim e hiç modullardan çıxan ifadədir. Daha sonra e, bunu e, bu x - 2 * x + 5-in yerinə yazaq. Deməli 2 - x e vur x - 5. Üstə gəlinsin x - 5. Və e, e, bu ifadə modulladır. İndi bunu azad eləməyə çalışaq. Aşağı ilk öncə e, deməli burda x + 5 dər mütərizə kənarına çıxardaq burda qalır 2 - x, burada 1 qalır. Bir dənə 2 - x-i topladıqda 3 - x edir. İndi x - 5 3 - x ifadəsinə baxaq. Eee bunu sıfırlara qeyd edək. 3 5 Eee 5-in sağında bir ədəd verilsə bu ifadə mənfi olacaq. Mollun seçiləndə gəlir söhbət müsbət, mənfi. Bizə də ə deməli x-i 3-5 aralığında verib. Deməli 3-n 5-in arasında qiymətdə verlişdə i̇şte bu ifadə müsbət qiymət alır. Bunun qiyməti müsbətli olduğu kimi moduldan çıxacaq. Davamını burdan yazaq. Deməli x-5 oldu ki, müsbət olduğu üçün və aşağıdakı ifadəni vurubara ayıraraq bunun Veytə görə kökləri 1 və 3-dür. Onda x-1, x-3 olacaq aşağıdakı ifadənin vuruqlara ayrılmış forması və 3 - x x - 3 ilə əksidir deyə bunlar gedir qalır -1. Və -1-i x - 5-ə vursaq 5 - vursa, x / x - 1 edəcək. O da bizə C variantında verilib. Növbəti sual həm də sait bir sualdır. Belə ABC üçbucağı şəkildə verilib və içəridə 1 BDC uşbu üçbucağın belj böyük üçbucağın medianlarının kəsişmə nöqtəsidir. Yan ağırlıq mərkəzidir. K isə kiçik üçbucağın medianlarının kəsişmə nöqtəsidir. Eee, demək bu üçbucağı daha böyük çəkək sağ tərəfdən. Bu ABC üçbucağı. Eee, bizdə demək bu DC o son p t g. Eee bizim e, üçbucağımız və burada demək medianlar k nöqtəsində kəsişib. Medianlar k nöqtəsində kəsişibsə bizdə bir də kg-nin 2 olduğu verilib. Bura bir 2 yazaq. Medianlar kəsişir və kəsişmə nöqtəsində 2/1 böl, nisbətində bölünür deyə bura 2dirsə burada 4 olacaq. Yəni birə uyğun pay 2dirsə iki 2-yə uyğun 4 olacaq. Onda 4 2 bu 6 ə edəcəkdir. Və burada bu DE bir mediandır, diaqonalları yarıya bölür. J də böyük bucağın medianlarının kəsişmə nöqtəsidir. Bundan istifadə edək. E, və burdan bir e, A nöqtəsindən bir median çəkək. Median da qarşı tərəfi yarıya böləcək. Nə fikr versəz, burada BAJ üçbucağı üçün DE bir e, orta xəttdir. Orta xətt olduğuna görə AJ-nin yarısıdır. DY 6 olduğu üçün artıq AJ 12 qatı, yəni 12 olacaq. Biz də bura AJ-yə e, demək 12 yaza bilərik. Daha sonra j medianların kəsişmə nöqtəsidir deyə bu e, aj 12-dirsə onda jdan aşağı bir m nöqtəsi deyək. Buna jm də onun yarısı olur 2 böl 1 nisbətində bölündüklərinə görə. 12 6 ümumi 18 edəcəyik. Və abucanın düz bucaq olduğunu qeyd eləyiblər şərtdə. Bu demək düzbucaqlı üçbucaqdır. Düz bucaqlı üçbucaqda üç e, deməli am medianı hipotenusun yarısıdır. Demək ki A medianı 6+12 18 olduğuna görə BC də 12 qatı olacaq. Yəni 36 beləcək bizə. Bu da E variantı olacaq.